Star Life'da bu həftə Hacı Nuran Hüseynov vətənə qayıtdı. Düz 2 il yarım yoxum burada. İradə İbrahimova niyə boyun qaçırdı? Bu sualım etə cavab vermək istəmirəm. Xanacanda da göz topa paltar dəyişir. Hansı məntiqlə? Əmmə oğlunun pencəyini giymişəm, efirə çıxmışam. Dünya dağla, dünya, iki dünya bir ola. Mən gedib kiməsə demərəm ki, paltarı ver, mən harasa geyinim. Oy, 10 minə sumka gördüm. Tanınmaq məcburiyyətindəyik ki. Ən bahalı geyim Ezan əynindədir. Nə olar, hə?